Salam aleyküm. Xoş gəlmisiniz. Həcə buradadır? Yox, burada deyil. Əla. Deməli, mənə 3 poz pomidor yumurta, özü də ki, kərə yağı bol olsun. Bizdə onsuz da bütün yeməklər kərə yağı ilə hazırlanır. Sən də ağıllısan, bildim də. Kərə yağı bol olsun, yanında bir dənə çoban salatı. Yaxşı, oldu. Mən terasda oturmaq istəyirəm, yaxşı? Yaxşı. Əla. Gəl. Nə qəşəng terasınız var. Çox sağ olun. Müəllim, yeməyi sevdiniz? Super, möhtəşəm. Onda bir dəqiqə hesabı gətirim. Ay xanım, hesab lazım deyil. Niyə? Mən burada hesab ödəmirəm axı. Necə yəni? Bura həzin obyekti deyil. Bəli. Mən həzin obyektində hesab ödəmirəm. Səbəb? Mən həzin ən yaxın dostuyam. Yaxşı. Bəs sizin adınız nə idi? Mənim adım Əli. Çox sağ olun. Neyiniz ki mənim adım? Də Həciyə zəng eləyim. Həci, bura bir nəfər gəlib, deyir ki, mənim adım Əlidir və yemək yeyib hesabı vermir. Mən neynim buna? Hə, getsin. Yaxşı. Müəllim, gedim. Ben deyirəm bu yoxdan ki mən gedə bilərəm da. Əla gündür, hava yemək yedim, istirahət edim, bomba gibi. Aha, Həzi qardaşım, nə var nə yox? Aa, Sən nə? uşaqların işinizdir sən. Həlisə xəbərim yoxdur, kameradan baxıram sən. Kiminci tutdum ki mən? Hələ gəl buraya deyəcəm sən şimdi. Bir dəqiqə, bax. Bu dəfə də hava yoxdur. Həzi, anakondaya bax.